Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail ərazisi raket hücumuna məruz qalıb. Oxu24.com xəbər verir ki, İsrail Müdafiə Qüvvələrindən bildirilib ki, qalxan və ox antiterror əməliyyatı başlayandan indiyə dək Qəzza zolağından İsrail ərazisinə 973 raket atılıb. İsrail mətbuatının məlumatına görə atılan raketlərin 761-i İsrail ərazisinə çatıb, qalanları Qəzza zolağına ərazisinə düşüb. Qeyd olunur ki, yaşayış məntəqələrinə uçan 296 raket dəmir günbəz raketindən müdafiə sistemi tərəfindən ələ keçirilib.